hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar. İctimai televiziyanın efirində xəbər vaxtıdır. Əvvəlcə bəzi xəbər başlıqlarına qısaca nəzər salaq. Azərbaycan qoşunları Qarsda. Tarixi zəfərlərlə dolu şanlı Azərbaycan bayrağını öpüb və təhvil verirəm. Azərbaycan və Türkiyə hərbiçiləri birgə təlimdə. Gürcüstan seçim qarşısında. Avropa İttifaqı yoxsa Moskva? Ünvanlı sosial yardımın məbləği 36% artırılır. Bir ailəyə düşən orta aylıq məbləğ 535 manat müəyyən edildi. İnsanlar arasında yayılan xəstəlik mövsümi qripti yoxsa COVID-19'un yeni ştamı? 2023-cü ilin texnoloji yeniliyi. Su üzərində uça bilən qayıq təqdim olundu. İndi isə daha ətraflı. Azərbaycan hərbiçiləri Türkiyəyə təlimə gedib. Türkiyə Milli Müdafiə Nazirliyinin məlumatına görə qış 2023 təlimində iştirak edəcək Azərbaycan Silahlı Qüvvələrinin qəhrəman əsgərləri Qarsa çatıb. Azərbaycan və Türkiyə bayraqlarının təhvil təslim mərasimi də keçirilib. Xankəndi-Laçın yolunda etiraz aksiyası artıq 27 gündür ki, davam edir. Bəs Azərbaycanın təbii sərvətlərinin qorunması üçün gecə-gündüz mübarizə aparan ekofəalların bir günü necə keçir? Onların əhval-ruhiyyəsi necədir? Ekofəalların bir gününü əməkdaşlarımızın hazırladığı reportajdan izləyə bilərsiniz. Bizim əsas məqsədimiz işğaldan azad olmuş ərazilərimizdə ekoloji terrora, ekoloji cinayətə sondur. Çünki orada bizim təbii sərvətlərimizə təcavüz olunur. Onun qarşısını almaq üçün biz diplomatik tələblər irəli sürmüşük. Səs var. Ekofəalların dinç aksiyası fasiləsiz olaraq davam edir. Ekofəalların haqlı tələblərinin dünya ictimaiyyətinə çatdırılmasında müstəsna rolu media nümayəndələri oynayır. Onlar gecə gündüz demədən, yorulmadan Laçın Xankəndi yolunda baş verən bütün hadisələri işıqlandırırlar. Onlar burada gözlərini qırpmadan dayanırlar. Çünki təbii sərvətlərimizi qorumaq istəyənlərin təhlükəsizliyini təmin edirlər. Bəli, Daxili İşlər Nazirliyi, Daxili Qoşunlarının xüsusi təyinatlı dəstələri, kobralar burada gecə-gündüz fasiləsiz öz işlərini görürlər. Onlar aksiya iştirakçılarının təhlükəsizliyini təmin edirlər. Fasilələrlə yer dəyişmələr edirlər. Hər yer dəyişmə zamanı isə aksiya iştirakçıları bu cür şuarlar səsləndirir. Aksiya istənilən saatda, istənilən hava şəraitində davam edir. Ekoloji cinayətlərə son! Burada olmaq mənim üçün o əhəmiyyəti kəsb edir ki, biz böyük bir tarixin parçasına çevrilirik belə getdikcə. Yəni, burada olmaq, yəni bu aksiyaya cavab gəlsə, biz böyük bir tarixi bir şey gerçəkləşdirəcəyik və bu tarixin bir parçası olmaq mənim üçün çox böyük şərəfdir. Gördüklərimizdən onu anladıq ki, bu aksiya məqsədinə çatmadan bitməyəcək. Biz isə sizə Şuşanın adi olmayan bir gününü göstərməyə çalışdıq. Fidan Şakir qızı, Namiq Ağayev, İTV Xəbər, Şuşa. Arzusu onsuz olsa da onun üçün reallaşdı. Qarabağı azad görmək, azad səmada manevrlar etmək istəyirəm, deyirdi hər zaman cəsur pilot. Söhbət plana uyğun olaraq gecə vaxtı təlim məşq uçuşları keçirən zaman qəzaya uğrayan Hərbi Hava Qüvvələrinin MiG-29 təyyarəsinin pilotu polkovnik leytinant Rəşad Atakişiyevdən gedir. Cəsur pilot doğum günündə doğmaları və silahdaşları tərəfindən anılıb. Güc, bacarıq və cəsur ürəyin vəhdəti. O nadir məharətli pilot səmanın fəth edən şahinidir.
Onu özünə məxsus dəstxətti bir də səmada göstərdiyi ustalıqla tanıyırdılar. Söhbət Hərbi Hava Qüvvələrinin pilotu polkovnik leytenant Rəşad Atakişiyevdən gedir. 4 illik şəhadətə qovuşan qəhrəman pilotun bugün ad günüdür. Aprel döyüşlərinin qəhrəman iştirakçılarından olan Qorxmaz pilotun xatirəsi ad günündə doğmaları və silahdaşları tərəfindən anılıb. Sonuncu dəfə xarici təlimlərin birində rastlaşdıq. O təyyarənin yanında yanına doğru gəlirdi. Bizim də təyyarənin yanında xarici dövlətlərin digər təyyarəçiləri var idi. Demək o elə bir yerişlə, elə bir onun qaməti və xarici görünüşü var idi ki, mənim yanımda olan hərbi təyyarəçilər gördüm ki, xarici dövlətin nümayəndələri idi. Gördüm, onun haqqında danışırlar. Pilot karyerasını 2001-ci ildə başlayan Rəşad yoldaşları arasında məharəti ilə seçilir, təcrübə qazanır və polkovnik leytenant rütbəsinə qədər yüksəlir. Arzusu isə bir olur, Qarabağı azad görmək, hür səmasında bulutlara yüksəlmək. Ancaq təəssüf ki, arzusu onun üçün onsuz reallaşır. 2019-cu ilin iyulun 24-də plana uyğun gecə təlim məşq uçuşları keçirən Rəşadın idarə etdiyi Azərbaycan Hərbi Hava Qüvvələrinə məxsus MiG-29 təyyarəsi ilə rabitə qəflətən kəsilir. Radarlardan itən təyyarə Xəzər dənizinə düşür. Daha sonra təyyarənin qara qutusu ilə birgə Rəşadın cansız bədəni də tapılır. Cəsur pilota şəhid statusu verilərək 2-ci fəxri xiyabanda dəfn olunur. Son günlərimiz çox böyük. Sevgi ilə, məhəbbət dolu anlarla yadımdadır. Həmin günü biz ailəvi şəkildə çox mehribancasına keçirdik və övladlarımızla bir yerdə əyləncə mərkəzlərinin birində son saatlarını bizlə keçirdik. Daha sonra isə səhər saatlarında artıq növbəyə yollanaraq işə yola düşdü. Rəşad Atakişiyevin xatirəsi yaşadığı binanın önündə əbədləşdirilib. Rəqsanə Nəzrov, İlkar Abdullayev, İTV Xəbər. Xəbər buraxılışımız davam edir. İnstitusional, eyni zamanda qanunvericilik sahəsində ciddi adımların atılması ölkədə investisiya mühitini dəstəkləyən faktorlardır. Təəccüblü deyil ki, ötən ilin eyni dövrü ilə müqayisədə 2022-ci ilin ilk 9 ayı ərzində Azərbaycana yatırılan birbaşa investisiyaların həcmi məhz bu kimi səbəblərdən artıb. Bəs yatırımlar daha çox hansı sahələri əhatə edib? Sıradakı sujetdən biləcəksiniz. 2022-ci ilin yanvar-sentyabr aylarında Azərbaycana birbaşa xarici investisiyalar 4,5 milyard dollar təşkil edib ki, bu da 2021-ci ilin eyni dövrü ilə müqayisədə təxminən 25% çoxdur. Azərbaycana yatırım edən ölkələr arasında Böyük Britaniya 1,2 milyard dollarlıq sərmayə ilə liderdir. Növbəti pillələrdə isə müvafiq olaraq Türkiyə, Kipr, Rusiya və İran qərarlaşıb. 2021-ci ildə 80%-ə yaxın neft sektorunun investisiyaları əhatə edirdisə, 2022-ci ilin 9 ay ərzində bu 69,8%-ə qədər enərək qeyri neft sektoruna yatılan investisiya həcmlərinin artması deməkdir. Bu da ciddi bir rəqəmdir. Bu investisiyaların yatırılması sahələrinə biz baxdıqda görək ki, burada tikinti sektoru, maliyyə sektoru, emal sənayesi daha çox üstünlük təşkil edir. Xarici investorlar üçün başlıca şərt maliyyə yatırdıqları ölkədə investisiyalarının təhlükəsizliyinin təmin olunmasıdır. Bu baxımdan ölkədə əlverişli şəraitin yaradılması ən başlıca faktor hesab edilir. Azərbaycanın daxili bazardakı yatırımları cazib olduğu gibi, ətrafı ilə birlikdə bir ticari hub olması baxımından da çox önəmli cazibələr doğurmaqdadır. Ətrafı ilə birlikdə yaklaşık 300 milyonluq bir pazara çıxışı Azərbaycan sunmaqdadır. İlavə olaraq, Ələt Azad Zonası, Sumqayıt Kimya Parkı, Adam Sanayi Səhərci gibi önəmli və özəllikli yerləri yatırımcılara təşviq etməkdədir. Başqa bir amil isə Azərbaycanın günü-gündən artan nüfuzu ilə bağlıdır. Ölkənin yürütdüyü xarici siyasət rəsmi Bakını həm regionda, həm də beynəlxalq aləmdə etibarlı tərəfdaşa çevirib. Bunu artıq qərb liderləri də etiraf edirlər. Hər zaman əmin olmuşuq ki, Prezident Əliyev və Azərbaycan hər kəs üçün etibarlı tərəfdaş sayılır, yalnız Serbiya üçün deyil. Mən cənab prezidentə dedim ki, cənab prezidentin bir kəlməsi bizim üçün yetərlidir. Heç bir protokol sənəd imzalanmadan Prezident Əliyevin sözü bizim üçün hər şey deməkdir. Süleyman Həmidov, Rüfət Əliyev, İTV Xəbər.
2023-cü ilin ehtiyac meyarının həddi ötən ilə nisbətən 23% artırılaraq 246 manat olub. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən bildirilib ki, bu ünvanlı yardımların da məbləğini artıracaq. Ailənin orta aylıq gəliri üzvlərinin hər biri üçün ehtiyac meyarının cəmindən aşağı olduqda ailəyə arada yaranan fərq qədər yardım təyin olunur. Beləliklə, bu il ünvanlı sosial yardımların bir ailəyə düşən orta aylıq məbləğinin 36% artaraq təxminən 535 manat olacağı gözlənilir. Burada söhbət ancaq ünvanlı dövlət sosial yardımını alan əhalidən gedir. Həcmi nə qədər olacaqsa, bu həcmdə də əhalində belə deyək də, o fərqi hiss edəcəklər. Artıq yaşayış minimumu səviyyəsində. İllər öncə bilirsiniz ki, bunun fərqi var idi. Ehtiyac meyyarı ilə sosial yardım verilən paket yaşayış minimumundan aşağı idi. İndi isə artıq bu yaşayış minimumu ilə bərabərləşmiş. Növbəti ildən və yaxud elə bu ildən də şübhəsiz ki, ehtiyac meyyarı anlayışının özünün yardım bir paketi kimi mövcudluğu gündəmdən çıxa bilər. Yaxın vaxtlarda Avropa Komissiyasının Gürcüstanın Avropa İttifaqına namizəd statusu ilə bağlı açıqlama verəcəyi gözlənilir. Qonşu ölkədə son günlərdə ən çox verilən suallardan biri budur ki, Avropa Komissiyası bu dəfə də müsbət cavab verməsə, rəsmi Tbilisi Avropa İnteqrasiya kursundan imtina edib Moskvaya yaxınlaşa bilərmi? Daha ətraflı İTV-nin Gürcüstan üzrə müxbiri Səid Babazadənin reportajında. Avropa İttifaqının Gürcüstana namizəd statusu əldə etməsi üçün verdiyi möhlət başa çatır. Brüssel yaxın vaxtlarda Gürcüstanla bağlı mövqeyini açıqlayacaq. Bəs Gürcüstanın növbəti dəfə negativ cavab alması rəsmi Tbilisini xarici siyasətdə hansısa dəyişikliyə sövq edə bilərmi? Avropa Komissiyasının ötən ilin iyununda Gürcüstana namizəd statusu verməsindən imtina etməsi bir sıra ekspertlər tərəfindən yanlış siqnal kimi dəyərləndirildi. Təxminən 20 ildir ki, Avropa yönlü siyasət aparan rəsmi Tbilisinin Moldova və Ukraynadan fərqli olaraq negativ cavab alması hökumət tərəfindən Gürcüstana qarşı ədalətsizlik kimi qiymətləndirilir. Biz hamımız çox yaxşı bilirik ki, Gürcüstan islahatlarının tətbiq edilməsi baxımından Ukrayna və Moldovadan 2-3 dəfə irəlidədir. Aydındır ki, bu siyasi qərardır. Açıq şəkildə bəyan edilib ki, Ukrayna namizəd statusunu ona görə əldə edib ki, ölkə müharibədədir. Moldova isə müharibəyə çox yaxındır. Biz bu motivasiyanı yaxşı anlayırıq. Gürcüstan namizəd statusunu əldə etmək üçün Avropa Komissiyasının 12 tövsiyəsini yerinə yetirməlidir. Artıq bu istiqamətdə bir sıra addımlar atılıb. Hazırda Gürcüstanda hamını düşündürən əsas sual budur ki, növbəti dəfə negativ cavab Gürcüstan hökumətini Avroatlantik kursundan imtina edərək Rusiya ilə yaxınlaşmağa sövq edə bilərmi? Bizim rəsmilərimiz Avropa Komissiyasının 12 tövsiyəsini ən azından formal da olsa yerinə yetirirlər. Lakin hələ də Gürcüstanda demokratiya, sabiq prezident Mixail Saakaşvilinin həbsi, qütbləşmə kimi bir sıra suallar qalır. Gürcüstan namizəd statusu qəbul etməsə də Avropa yönümlü xarici siyasət kursuna sadiq qalacaq. Çünki əhalimizin böyük əksəriyyəti ölkəmizin Avropaya və NATO-ya inteqrasiyasını dəstəkləyir. Brüsselin bu dəfə də mənfi cavab verməsi fonunda Tbilisinin Rusiyaya yaxınlaşacağını mümkünsüz hesab edənlər də var. Gürcüstan təxminən 20 ildir ki, Avropa yönümlü siyasət aparır. Bu baxımdan Avropa İttifaqının növbəti negativ cavabı ictimaiyyətin münasibətinə mənfi təsir edə bilər. Lakin bunun əsaslı xarici siyasət dəyişikliyi ilə nəticələnəcəyini düşünmürəm. Bundan başqa negativ cavab veriləcəyi halda Gürcüstan hökumətinin Ukraynanın işğalı fonunda Rusiya ilə yaxınlaşması ehtimalı görünmür. Çünki hakim Gürcü Arzusu partiyası artıq Rusiya ilə normallaşma prosesində uğur qazana bilməyib. Rəsmi Tbilisi də hələ də ümidini itirməyib. Rəsmilərin Gürcüstanın tezliklə namizəd statusu əldə edəcəyinə inamları böyükdür. Xatırladaq ki, Avropa Komissiyası Gürcüstanın namizədliyi ilə bağlı tövsiyələri yerinə yetirməsini monitoring edərək 2022-ci ilin sonuna dək hesabat təqdim etməli idi. Amma vaxt keçsə də hələ ki bu baş verməyib. Anar Abbasov, Səid Babazadə, Rəhim Talıbov, İTV Xəbər, Gürcüstan. Bir müddətdə əhali arasında yayılan virus ciddi narahatlığa səbəb olub. Yüksək hərarət, halsızlıq, öskürək, baş, boğaz və əzələ ağrıları kimi simptomları olan xəstəliyin sağalma müddəti nisbətən uzundur. Kimi bunun koronavirusun yüngül variantı, kimi də ağır qrip infeksiyası olduğu qənaətindədir.
Kısa müddətdə geniş yayılan virusun indiyənə qədər keçirdiyimiz qripə bənzəməməsi əhali arasında təşvişə səbəb olub. Yüksək hərarət, baş boğaz əzəl ağrıları, halsızlıq və öskürək kimi əlamətləri müşahidə olunan xəstəlikdən sağalmanın nisbətən uzun çəkdiyindən xəstəxanalara müraciətlərin sayı çoxalıb. Əsmər Məmmədova da artıq 3 aydır ki, sağalmaq bilmir. Deyir, dərmanlar belə kömək etmir. Öskürək, boğazda ağrılar, grip halı oldu, burundan axıntı. Sifdə olmadı, sonradan başladı. Öskürəyiniz varmı? Var. Həftələrlə orqanizmi tərk etməyən bu virusun kəskin əlamətləri 2-3 gün müşahidə olunur. Pasientlərin çoxu xüsusən qulaqlarda küy və dözülməz baş ağrılarından şikayət edirlər. Yayılan virusun koronavirusla hər hansısa əlaqəsi varmı? Həkim-terapevt Sevinç Ağayeva xəstəliyin kəskin respirator virus infeksiyası olduğunu və narahatlığa səbəb olmadığını deyir. Soyuq havada çox qalmamağı məsləhət görürük. Daha çox vitaminli qidalardan istifadə etsinlər, çoxlu bolmayı qəbul etsinlər. Antibiotiklərə çox da ehtiyac duymuruq. Xəstələrə tövsiyə edirik ki, görsəz ki, temperatur 3 gündən artıq davam edir. Hökmən artıq həkimə terapevtə müraciət eləsinlər. Həkim Aygün Məmmədova isə deyir ki, infeksiya vaxtında müalicə olunmadığı təqdirdə xroniki xəstəlikləri olan, immuniteti zəifləmiş insanlar və azyaşlılar arasında fəsadlara yol aça bilər. Qrip virusunun qeyd edim ki, çoxlu ştamları var və ona görə də bir virusa tutulanda o demək deyil ki, artıq səndə bu virusa qarşı immunitet yaranıb, daha sən bu virusu tutmarsan. Virusun ştamları çox olduğu üçün qripin digər deməli virus ştamlarına insan mütəmadi olaraq yoluxa bilir. Xəstəliyin əlamətləri ilə müraciət edənlərin arasında az yaşlılar da çoxdur. Uşaq olduğu otağı tez-tez havalandırmaq, gigiyenik şərtlərə riayət eləmək, əl yumaq, xəstə uşaqlarla və yaxud da ki, xəstə insanlarla təmas olmasın. Əgər elə bir şikayət evdə uşaqda olarsa, məktəbə, bağçaya buraxmamaq, yəni bunlarla nisbətən bu durumu məhdudlaşdıra bilərik. Unutmayaq ki, ən yaxşı müalicə profilaktikadır və istənilən xəstəlikdən qorunmaq üçün ilk növbədə immuniteti gücləndirmək, bədənin müxtəlif viruslara müqavimətini artırmaq lazımdır. Maya Sabirqızı, Anar Ağazadə, İTV Xəbər. Bizim sizə çatdıracağımız xəbərlər bunlardır, hörmətli tamaşaçılar. Sağ olun, salamat qalın.